Dəyərli dostlar, karantin rejiminin tətbiq edilməsiylə bəzən insanlar boş vaxtlarını dəyərləndirmə problemi yaşadılar. Amma elə insanlar oldu ki, çox rahatlıqla asudə zamanını səmərəli dəyərləndirdi. Özünə yararlı məşğuliyyət tapanlar da oldu. Hətta bu, bir çox insanlarda özlərini kəşf edə bilmə fürsəti də yaratdı. Belə şəxslərdən biri əməkdaşımız Asuman Ağasiyevanın qonağı olub. Ana Kəngərli, ixtisasca ümumiyyətlə turizm sektorunda təlim və inkişaf üzrə menecerəm. Eyni zamanda RK Akademi adında təlim mərkəzinin təsisçisiyəm. Epoksit əşyaları görürdüm, yəni aksesuarları görürdüm. Hər zaman onlarla maraqlanmışam və bu karantin zamanı artıq özüm də onlayn dərslərə başladım. Amerika saytlarında araşdırmalar apardım və s. Nəyə görə də bu işi özüm etməyim deyə düşündüm. İşə ilk başladığımızda bu yarpaqları hazırlamağa başlamışdım. Əsasən, həm fincan altlığı kimi istifadə olunur, eyni zamanda dekor olaraq, yəni evlərdə dekor olaraq istifadə olunur. Taxtalar da epoksidlə işlənir. Bu taxtalar həm pendir üçün istifadə oluna bilər, yəni evlərdə artıq müasir şəkildə pendirləri təqdim etmək üçün istifadə oluna bilər. Eyni zamanda bunu divardan asıb dekor kimi də istifadə etmək olar. Bu sınmış bir vazamız var idi ki, onu bərpa etməyə çalışdım epoksidlə. Dekor kimi də istifadə olunacaq altlığın hazırlanmasını göstərəcəm. Bunun üçün bizə silikon forma lazımdır və epoksidin özü, epoksid qətranı lazımdır. Epoksid qətranı ümumiyyətlə nədir bu? Epoksid qətranı epoksi ilə bərkidicinin, yəni iki komponentin birləşməsindən yaranan kimyəvi bir maddədir. Diqqətli olmalı bir məqam vardır ki, nisbətlər mütləq düzgün olmalıdır. Qramajda edilən bir səhv ümumiyyətlə işinizin nəticəsinin çox pis olmasını götürüb çıxaracaq. Məsələn, sizə bir misal göstərim. Bu mənim ilk işimdir. Nəticə çox yaxşı alınmayıb, çünki gördüyünüz kimi qatdalanır. Burada etdiyim səhv məhz qarşımda olub. İlk mərhələdə bizim formamız təmizlənir. Rənglərimiz var. Rənglər mütləq epoksid üçün yararlı rənglər olmalıdır. Yəni, başqa bir, məsələn, rəsm üçün istifadə olunan rəngləri istifadə etmək məsləhət görülmür. Rəngləri belə deyə qablarımıza tökdükdən sonra üzərinə hazırladığımız, yəni qarışımı, epoksid qətranını əlavə edirik. Epoksidi əlavə etdikdən sonra onu mütləq çox yaxşı qarışdırmaq lazımdır. Artıq rənglərimiz hazırdır və iş prosesinə başlaya bilərik. Götürdüyümüz rəngi çox yavaş-yavaş istədiyimiz şəkildə formamıza doldururuq. Bunu deyim ki, epoksidin bir xüsusiyyəti vardır ki, ümumiyyətlə, istədiyiniz planınızda tutduğunuz bir şey varsa, gəlib 1-2 saatdan sonra görəcəksiniz ki, ümumiyyətlə, tamam başqa bir şey alınıb. Epoksidlə işləmək ümumiyyətlə insanı belə deyim, stresdən azad edir. Epoksidi formaya doldurduqdan sonra üstündə hava qabarcıqları əmələ gələ bilər. Həmin o gördüyünüz belə deyək, hava qabarcıqlarının sadəcə üstündən keçmək lazımdır ki, onlar partlasın. Altlığımız hazırdır. Yəni, tam hazır deyil də, yəni 24 saat içərisində tam quruyub hazır olacaq. Göz qarşısında rənglər dəyişməyə başlayır. Yəni, bir-birinin içinə keçid etməyə başlayır və nəticədə görəcəksiniz ki, doğrudan da çox gözəl bir rənglər alınmışdır.